Selam, necəsiz? Kanalıma hoş gelmişsiniz. Yəqin ki, yaxşısınız. Bugün yenə bir video ilə qarşınızdayam. Bir həftədə video ata bilməmişdim. Bunun üçün çox üzr istəyirəm. Səbəbləri var, dərslərim var. Həm də olimpiyadaya seçilmişəm və olimpiyadaya hazırlaşıram. Buna görə çatdırmadım. Videonun mövzusu həftə sonu vlogdur. Oruz vlogu bir səbəbdən seçə bilmədim, üzürlü sayın. Həmin səbəblərdən biri dərslərimdir. Bələm, gəlin keçə videomuza. Biz xalam gilə gəldi, marketdən çıxıb. Birazdan marketə gedəcəyik. Blokda olmuşkən sizə bu mənzərəni göstərmək istədim. Çox gözəl havadır. Quşlar cıvıldaşır. Dostlar, mən bu hissədə bazara gedəcəyimizi deməyi unutdum. İndi isə bazara getdiyimiz bölümləri izləyək. İngilizce getirik. Bizim markete geldi. Birinə ağzına qoyduğunuzda yandırır. Dostlar, video bitdi. Bu qədər idi. Bilmirəm indi video mənə görə qısa oldu. Yenə də video bəyəndiyseniz aşağıda like butonuna basmağı və kanalıma hələ də abunə deyilsənizsə abunə olmağı unutmayın. Hələlik gələcək videolarda görüşənə dək. Özünüzə yaxşı baxın, sağlıqlı qalın. Sağ olun.